Nə fikirləşirlər, nəyə baxırlar, nə edirlər? Qınayıram, elə açıq götürəndə xəcalət çəkirəm. Gənclər bizim gələcəyimizdir, amma belə işlərə yol vermələri çox yaxşı sayılmır. Onları yazmaq ədəbsizlikdir ən azından. Gənclərin bu hərəkət eləməyi, onlara gənc demək olmaz. Onlar yəqin ki, ya ailə tərbiyəsi görməyiblər, ya da tərbiyələri olmayıblar, mədəniyyəti olan, ki, özlərini kimlərəsə bənzətmək istəyirlər. Şəhərin tarixi binalarımızın o görkəmini, o gözəlliyini, tarixini, yəni korlamayaq. Olmur. Biz Azərbaycanlıyıq. Bura Azərbaycandır, öz tariximiz var bizim. Biri itir, pis görsənir, düzgün deyil yazmaq. O qədər olur, məktəblərin üstü, hasarların üstü zadı yazılır, yaman günə qoyurlar. Turistlər də gəzir, türklər də gəzir, bütün xarici ölkələrdən turistlərimiz gəlir. Ona görə lazım deyil yazmaq. Xaricdən qonaqlar gəlir, hərə baxır bir fikir deyir, hərə bir söz deyir. Yaxşı şey deyil. Gənclər var ki, son vaxtlar biraz sosial şəbəkə körlüyür də gənclər, ancaq mən elə bilirəm. Gündə görürsən necə hadisələr olur, cavan uşaqlar. Onları tapıb hamısını tənbih eləmək lazımdır. Vallahi bir-iki dənəsini tənbih eləsələr, bəlkə də təkrar olunmaz elə şey. Hamı keçir, baxır. Pis sözlər də yazılır. Baxırsan elə ağzına gələn sözlər də yazılır. Yaxşı şey deyil. Çox pis baxıram belə şey. Nə fikirləşirlər, nəyə baxırlar, nə edirlər. Amma tərbiyələndirmək lazımdır bunların hamısını. Əsas birinci valideyn. Hər şey tərbiyə evdən, ailədən gəlir. Şəhərin gözəlliyini pozur. Yəni onlar bunu düşünmürlər. Amma ki, mənə elə gəlir burada biraz böyüklərin də günahı var. Başa salmaq lazımdır. Həm evdə, həm məktəbdə, ictimai yerlərdə, bizim elə televiziya kanallarımızda onları tərbiyələndirmək lazımdır ki, belə şeylərlə məşğul olmasınlar. Bizim tarixi abidələri gözləmək lazımdır, qorumaq lazımdır. Bunlar dövlət siyasətində var, qorunma siyasətində. Ona çox pis baxıram. Yaxşı ki, rəngləyib pozublar, amma sıranın yerində bilinir. Buna qarşı qəti mübarizə aparmaq lazımdır ki, belə hərəkətlər olmasın. Gənclərimiz görsünlər ki, bunlar cəzasız qalmırlar. Düzgün deyil. O divarlarda şəkil çəkmək və ya qrafisi məsələn çəkmək. Tarixi abidələrin üstündə olmaz. Bu tariximizdir, bu Azərbaycanın öz tarixidir, olmaz. Bir imic kimi eləyiblər özləri üçün, amma o olmaz da. Əlbəttə ki, şəhərimiz daha da gün-gündən gözəlləşməkdən belə yazırlar uşaqlar. Divarlara şəkil çəkməsinlər, divarları çirkləndirməsinlər, binalarımıza zərər yetirməsinlər. Gözəl institutlara girsinlər, universitetlərə, səsləri uzaqlardan gəlsin, öz vətənimizi ucalması üçün çox şeylər yazsınlar. Amma divarlara yazmaqda sadə bir ürək bulandırma şeyləri çox pis baxıram. Bəli, görmüşəm, şəkillər də çəkirlər, hətta sözlər belə yazırlar, hansı ki, yəni onları yazmaq ədəbsizlikdir ən azından. Yəni belə hallar olmasa daha yaxşı olar. Gənclərimizə də sözüm odur ki, yaxşı işlərlə məşğul olsunlar, lazım işlərlə məşğul olsunlar. Konservatoriyanın qarşısında Üzeyir Hacıbayevin heykəlinə də belə bir nəsə xəsarət toxunmuşdu. Gənclər bizim gələcəyimizdir, amma belə işlərə yol vermələri çox yaxşı sayılmır.